Salam, 193 nömrəli tam orta məktəbin riyaziyyat və informatika müəllimi Hüseynzadə Günay. Bir çox hallarda arxeologlar əşyaların qalıqlarını aşkar edirlər. Daha sonra bir sıra ölçmələr aparmaqla onun əsl formasını bərpa edirlər. Bu zaman dairəvi formada olan əşyaların əsl formasını bərpa etmək üçün hansı anlayışların xassələrini bilmək lazımdır? Bunun üçün çevrə, toxunan, kəsən bir sözlə çevrə ilə əlaqəli anlayışları və onların xassələrini bilmək lazımdır. Biz aşağı siniflərdə həndəsi fiqurları öyrənmişik. Həndəsi fiqurların bəzi xassələri ilə tanış olmuşuq. Bəs bu xassələri biz gündəlik həyatda rast gəldiyimiz məsələlərdə necə istifadə edə bilərik? Məsələn, bəhs etdiyimiz problemin həllində çevrə, kəsən, toxunan, bunlarla bağlı xassələri necə istifadə edirik? Gəlin əvvəlcə kəsən və toxunan anlayışları ilə tanış olaq. Çevrə ilə iki ortaq nöqtəsi olan düz xəttə çevrənin kəsəni deyilir. Şəkildə AB düz xətti çevrənin kəsənidir. Çevrə ilə yalnız bir ortaq nöqtəsi olan düz xəttə çevrəyə toxunan deyilir. Çevrəni kəsən bir neçə düz xətt çəkmək olar. Bugünkü dərsimizdə kəsən və toxunan arasında qalan bucaq, iki kəsən arasında qalan bucaqlar haqqında danışacağıq. Gəlin bir çevrə çəkək. Bu çevrəni kəsən iki düz xətt çəkək. Diqqətli olun, bu şəkildə çəkilmiş düz xəttlərin, yəni çevrəni kəsənlərin kəsmə nöqtəsi çevrənin daxilində yerləşir. Bu halda çevrənin kəsənləri arasında bucağı necə tapmaq olar? Teorem: çevrəni kəsən iki düz xəttin əmələ gətirdiyi bucağın təpə nöqtəsi çevrənin daxilində olarsa, onun dərəcə ölçüsü bu bucağın söykəndiyi qövslə onun qarşılıqlı bucağının söykəndiyi qövsün dərəcə ölçüləri cəminin yarısına bərabərdir. Bucaq AMC bərabərdir. Qövs AC üstə gəl, qövs BD böl 2. Bucaq AMD bərabərdir. Qövs AD üstə gəl, qövs BC böl 2. Teoremi ispat edək. AB və CD çevrənin kəsənləridir. İspat edin ki, bucaq 1 bərabərdir, qövs AC üstə gəl, qövs BD böl 2. Bucaq 1 AMD üç bucağının xarici bucağı olduğundan, bucaq 1 bərabərdir, bucaq 2 üstə gəl, bucaq 3. Bucaq 2 AC qövsünə söykənən daxilə çəkilmiş bucaq olduğundan, bucaq 2 bərabərdir, qövs AC böl 2. Bucaq 3, BD qövsünə söykənən daxilə çəkilmiş bucaq olduğundan, bucaq 3 bərabərdir, qövs DB böl 2. Bucaq 2 və bucaq 3-ün cavabları qeyd olunan düsturda yerinə yazılır. Bucaq 1 bərabərdir, bucaq 2, üstə gəl, bucaq 3. Alırıq ki, bucaq 1 bərabərdir, qövs AC üstə gəl, qövs BD böl 2. Teorem ispat olundu. İndi isə kəsən və toxunan arasında qalan bucaqlara baxaq. Bu bucağın təpə nöqtəsi çevrə üzərində yerləşir. Təpə nöqtəsi çevrə üzərində yerləşərsə, biz bu bucağı necə tapa bilərik? Teorem: çevrənin toxunan və kəsəninin əmələ gətirdiyi bucağın təpə nöqtəsi çevrə üzərində olarsa, onun dərəcə ölçüsü bu bucağın söykəndiyi qövsün dərəcə ölçüsünün yarısına bərabərdir. Bucaq 1 bərabərdir qövs AB böl 2. Bucaq 2 bərabərdir qövs ACB bölünsün 2. İndi isə toxunan və kəsən arasında qalan bucaqlara baxaq. Bu bucağın təpə nöqtəsi çevrə üzərində yerləşir. Təpə nöqtəsi çevrə üzərində yerləşərsə, biz bu bucağın dərəcə ölçüsünü necə tapa bilərik? Teorem: çevrədə kəsən və toxunanın, iki toxunanın, iki kəsənin əmələ gətirdiyi bucağın dərəcə ölçüsü bucağın tərəflərinin arasında qalan qövslərin dərəcə ölçüləri fərqinin yarısına bərabərdir. Gəlin hər bir hala ayrı-ayrılıqda baxaq. Birinci hal: toxunan və kəsənin əmələ gətirdiyi bucaq. Bir çevrə çəkək. Bu çevrəyə bir toxunan və bir kəsən çəkək. Bu zaman toxunan və kəsənin arasında S bucağı əmələ gələcək. Toxunan və kəsənin əmələ gətirdiyi bu bucağın dərəcə ölçüsü AB və BC qövslərinin dərəcə ölçüləri fərqinin yarısına bərabərdir. Yəni,
Bucaq S bərabərdir. Qövs BC çıxılsın. Qövs AB böl 2. İkinci hal. İki toxunanın əmələ gətirdiyi bucaq. Yenə də bir çevrə çəkək. Bu çevrəyə iki toxunan çəkək. Bu zaman toxunanlar arasında S bucağı əmələ gələcək. Toxunanların çevrəyə toxunma nöqtəsini uyğun olaraq A və B ilə işarə edək. İki toxunanın əmələ gətirdiyi bu bucağın dərəcə ölçüsü ADB və AB qövslərinin dərəcə ölçülərinin fərqinin yarısına bərabərdir. Yəni, bucaq S bərabərdir. Qövs ADB çıxılsın. Qövs AB böl 2. Üçüncü hal. İki kəsənin əmələ gətirdiyi bucaqlar. Bir çevrə və bu çevrəni iki kəsən düz xətt çəkək. Bu zaman kəsənlər arasında S bucağı əmələ gələcək. İki kəsənin əmələ gətirdiyi bu bucağın dərəcə ölçüsü CD və AB qövslərinin dərəcə ölçüləri fərqinin yarısına bərabərdir. Yəni, bucaq S bərabərdir, qövs CD çıxılsın, qövs AB böl 2. İndi isə öyrəndiyimiz teoremlərdən istifadə edərək bir məsələ həll edək. Dərsin əvvəlində dedik ki, arxeoloqlar qazıntılar zamanı əşyaların qalıqlarını aşkar edir, sonra müəyyən ölçmələr aparmaqla qabın əsl formasını bərpa edirlər. Bəs kəsən, toxunanın xassələrini bilməklə bu cür məsələləri necə həll edə bilərik? Gəlin baxaq. Məsələ. Şəkildə boş qabın bir hissəsi təsvir olunmuşdur. A bəndi. Şəkildə təsvir edilən boş qabın üzərində göstərilmiş bucaq, bucaq SHD bərabərdir 60 dərəcə olarsa, SCH qövsünün dərəcə ölçüsünü tapın. Qeyd edək ki, HD boş qabın çevrəsinin toxunanıdır. B bəndi. Tutaq ki, siz boş qabın SCH qövsünün uzunluğunu ölçərək 9,5 cm olduğunu müəyyən etmisiniz. Bu məlumata görə boş qabın tam çevrəsinin uzunluğunu necə tapa bilərsiniz? Həlli. A bəndi. Artıq öyrəndik ki, çevrənin toxunan və kəsəninin əmələ gətirdiyi bucağın təpə nöqtəsi çevrə üzərində olarsa, onun dərəcə ölçüsü bu bucağın söykəndiyi qövsün dərəcə ölçüsünün yarısına bərabərdir. Buradan alırıq ki, SCH qövsünün dərəcə ölçüsünü 2-yə bölsək, SHD bucağının dərəcə ölçüsünü taparıq. Bucaq SHD bərabərdir, qövs SCH böl 2. Qövs SCH bərabərdir, 2 vurulsun 60 dərəcə bərabərdir, 120 dərəcə. Deməli, SCH qövsünün dərəcə ölçüsü 120 dərəcədir. B bəndi. Sualı bir də yada salaq. Tutaq ki, siz boş qabın SCH qövsünün uzunluğunu ölçərək 9,5 cm olduğunu müəyyən etmisiniz. Bu məlumata görə boş qabın tam çevrəsinin uzunluğunu necə tapa bilərsiniz? Verilən məlumata əsasən qövsün uzunluğu 9,5 cm-dir. Tapdıq ki, qövsün dərəcə ölçüsü 120 dərəcədir. Qövsün uzunluq düsturundan istifadə edərək boş qabın tam çevrəsinin uzunluğunu təyin etmək olar. Düsturu yazaq. L bərabərdir, M bölünsün 360 dərəcə, vurulsun 2πr. Verilənləri düsturda yerinə yazaq. 9,5 bərabərdir, 120 bölünsün 360, vurulsun 2πr. 2πr bərabərdir, 28,5 cm. Aldıq ki, çevrənin uzunluğu 28,5 cm-dir. Beləliklə, bugünkü dərsimizdə kəsən və toxunanın əmələ gətirdiyi bucaqlar haqqında danışdıq. Bu bucaqlarla bağlı bir neçə teoremi öyrəndik. Teoremlərin tətbiqi ilə bir neçə məsələ həll etdik. Bugünkü dərsimiz bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.